Ad günündür, ne deyirsən eləyirik. Məsələn, de ki, Batamdartda gözümə görünən 4 mərtəbəli villanı... Eləyirsən? Yalan deyərəm. Yo, baba, kəsməyəcəksiniz. Oğlumu evləndirmək üçün bir dənə ev təşkil edin, Hüseyin də evləndirim. İndi bana açıldı. Allah, kimlərdəndir qız? Ağdamlıdır. Hə, bizdən deyirik. Ağdamlılar kürəkəni çox istəyirlər. Heç qoymayacaqlar, özləri alarlar evi. Allah xoşbəxt edir. Allah xoşbəxt edir. Çox sağ olun. Mən öz arzumu tuturam. Siz də ürəyinizdə tutun. Tutdum. Aha, üpürün. Ad günün mübarək. Ad günün. Ad günün mübarək. Sənin ad günün mübarək. Ad günün mübarək. Ey ey ad günün mübarək. Ad günün. Hüqar müəllim ad günü mübarək. Ad günü mübarək. Sənin ad günü mübarək. Bravo. Daha neçə 60 illər mən arzumu deyim. Mən arzumu deyim. Yox yox siz. Mən Alma xanıma gedirdi kökəlməlidir o. Onda doğuşa qonaqdır, birinci doğuşa. 60 mən arzumu deyim sizə nə idi. Mənə bayaq Vüqar müəllim deyəndə ki, oğlumu evə gör evləndirə bilmirəm. Mən çox üzüldüm Vüqar müəllim. Vüqar müəllim bir iş adamı deyil, Vüqar müəllim yaradıcıdır, Vüqar müəllim qələm əhlidir. Təbii ki, onun böyük pulları yoxdur, o maaşa baxan bir insandır. Allah, amin. Oğlunuzun da toyunu eləyək tez bir zamanda inşallah.